Salam dəyərli kimya həvəskarları, kimya öyrənciləri, şagirdlər və abituriyentlər. Kimya test toplusu 2019 kimya buraxılışının birinci hissəsində situasiya testlərinin həllinə davam edirik. Səhifə 362-dən başlayaraq situasiya testləri başlayır və biz 1-dən 4-ə kimi və 5-dən 6-ya kimi 5-6 situasiya testlərinə digər buraxılışlarımızda baxmışıq. İndi isə bu gün başlayırıq situasiya 7 nömrəli testdə. Deməli, situasiya 7-nin şərtini oxumağa başlayaq. Müəllim təcrübə aparmaq üçün şagirdə xloid turşusunun qeyri-üzvü duzu olan X maddəsinin nümunəsini verdi. Şagird bu duza natri MOH məhlunu əlavə etdikdə kəskin iyili qazın ayrılmasının şahidi oldu. Bu qazın suda məhlulu lakmus kağızını göyərdir. Gördüyünüz kimi, X maddəsi xloid turşusunun duzu olmalıdır. Şagird bu duza natri hidroksid məhlunda kəskin iyili qazın ayrılması və həmin duzun natri hidroksidlə təyin olunması... Eləcə də ayrılan qazın lakmus kağızını göyərtməsi bu deməkdir ki, ayrılan qaz əsası xassələrdir, yəni amoniak ola bilər. Amoniakın dəmələ gəlməsi üçün duzdan natrium hidroksid vasitəsindən təyini amonium duzu o deməkdir. Bu deməkdir ki, xlorid turşusunun qeyri-üzvü duzu amonium xloriddir. Burada da yazır X duzunun və təcrübədən ayrılan qazın formulunu yazın. X duzunun formulu amonium xloriddir. Yazırıq amonium xlorid. Ayrılan qaz isə burada olacaq amoniak. Bu necə ayrılacaq? Amonium kloridin üzərinə qələvi gəldikdə natrium hidroksid. Bu zaman əmələ gələcək amonium hidroksid əslində bir də natrium klorid. Amonium hidroksid davamsızdır deyə parçalanır amoniak qazına və bir də suya. Və növbəti şərtdə deyir ki, təcrübədən alınan qazın sudan keçirilməsi zamanı baş verən reaksiyanın tənliyini yazın və əmsallaşdırın. Burada onsuz da şərti verilib, cavab da verilib əslində. Amoniakın üzərinə su gəlməklə alınır amonium hidroksid. Bu da lakmusun rəngini göyərdir. 21-ci sualda baxırıq. Təcrübə zamanı ayrılan qazın sulfat turşusu ilə normal duz əmələ gətirən reaksiya tənliyini yazın və 4 mol sulfat turşusunun əmələ gətirdiyi duzun mol sayını hesablayın. Sulfat turşusunun formulunu yazaq. Sulfat turşusunun formulu H2SO4 şəkilindədir. Bildiyiniz kimi sulfat turşusu 2 əsaslı turşu olduğu üçün normal duzu amonium 2SO4 şəkilində olmalıdır. Və əmrə gəlməsi tənliyini yazdıqda isə amoniakın üzərinə gəlir sulfat turşusu və ona görə də amoniak 2 mol olmalıdır və əmrə gələcək amonium sulfat normal duzu. Və göründüyü kimi normal duzun əmrə gəlməsi üçün sulfat turşusundan 1 mol lazım olur və 1 molda duzun əmrə gəlməsini başa gəlir. Burada isə şərtdə deyilir ki, 4 mol sulfat turşusunun əmələ gətirdiyi duzun mol sayını tapdıqda, deməli 4 mol sulfat turşusundan da eləcə 4 mol duzu alınacaq. Situasiya nömrə 8-ə davam edirik. Müəllim şagirdlərə reaksiyanın getməsinin əlamətindən birini əyani göstərmək üçün sorucu şkafda kalium xloroid, yəni bertoliya duzunun üzərinə turşu əlavə etdi. Bu zaman sarımtıl yaşıl rəngli qaz ayrıldı. Əlavə olaraq müəllim şagirdə izah etdi ki, bu X turşusu mədə şirəsinin tərkibinə daxildir. Məlum olduğu kimi bu dərs xlorid turşusu mövzusuna aiddir və sarımtıl yaşıl rəngli qazın ayrılması xlorun əlamətidir və xlorun laboratoriyada alınma reaksiyalarından biridir. Və hətta burada əmələ gələn götürdüyümüz bu X turşusu, ki xloid turşusu olduğunun sübutu mədə şirəsinin tərkibinə daxil olmasıdır. Məlumdur ki, insan mədə şirəsinin tərkibində 0,3%-lik qatlıqda xlorid turşusu vardır. Turşunun adını yazın, onda yazacağıq. H-xlor, yəni xlorid turşusu. Xlorid turşusu və ikinci şərtə baxırıq. Baş verən reaksiyanın tənliyini yazın və əmsallaşdırın. Və bu da bildiyin kimi bertoliya duzu ilə xlorid turşusu arasında reaksiyadan əmələ gələcək kalium xlorid və sarımtıl yaşıl rəngli qaz olan xlor qazı və bir də su. Və bu zaman əmsallaşmanı belə... Balans tənliyi istifadə etmədən də tapmaq olar. Oksigenin sayı burada 3-dür. Suyun qarşısına yazırıq 3. Hidrogenin sayı 6 olduğu üçün H xlorun qarşısına 6 yazırıq. Və kalium xlor da 1-dir. Burada da kalium xlor 1. Çatışmayan xlorun sayı 6 olduğu üçün xlorun da qarşısına 3 yazmaqla reaksiyamız əmsallaşmış olacaqdır.
Və 24-cü şərtdə də baxırıq. Yəni situasiya 8-ci sualın 2 mol manganoçinin artıq miqdarda X turşusu ilə reaksiyasında neçə litr sarımtıl yaşıl rəngli qaz alınır? Bu da yenə də xlorid turşusunun laboratoriyada alınması, xlorid turşusunun manganoçi ilə qarşılıqlı təsir zamanı xlorun laboratoriyada alınması reaksiyalarından biridir. Rətənliyi qurduqda bura zaman alınacaq mangan xlorid, mangan 2 xlorid, yəni xlor və su. Reaksiyanı da burada əmsallaşdıranda görəcək oksigen sayı 2-dir. Suyun qarşısını sadəcə 2 yazırıq. Hidrogen sayı 4 olduğu üçün H xlorun qarşısında 4, xloranın da sayı 4 olur və beləcə reaksiya tamamlanmış olur. Və bizdə şərtdə deyir ki, 2 mol manganoçidən nə qədər xlor almış olaraq? Gördüyümüz kimi 1 mol manganoçidən 22,4 litr xlor almış oluruq. 2 moldan isə onun 2 misli qədər, yəni 44,8 litr alınacaq. Və beləliklə, situasiya nömrə 9-cu suala davam edirik. Yenə də müəllim şagirdlərə reaksiyanın getməsinin əlamətlərindən birini əyani göstərmək üçün sorucu şkafda kalium permanganat duzu üzərinə turşusu əlavə edildi. Yəni bu X turşusu. Bu zaman sarımtıl yaşıl rəngli qaz ayrıldı. Yenə də xlor qazının ayrılması deməkdir. Əlavə olaraq müəllim şagirdlərə məlumat verdi ki, X turşusu mədə şirəsinin tərkibinə daxildir. Yəni 100% xlor turşusu ilə gedən reaksiyadır. X turşusunun adını yazın. Burada 8-ci situasiyada olduğu kimi yazaq situasiya nömrə 9. Və deməli 25-ci sualda xlorid turşusu idi. Və 26-cı şərtdə baş verən reaksiyanın tənliyini. Bəli, yazaq kalium mangan O4, üstəyə gəlir H xlor, alınır kalium xlorid, mangan xlorid, 2 xlorid daha doğrusu, plus sərbəst şəkildə xlor və su ayrılır. Və burada məhsullar çox olduğu üçün sizin üçün balans tənliyini də həll etmək olar. Kalium permanganatdan mangan müsbət 7-dən, mangan 2 xloriddən müsbət 2 oksidləşmə dərəcəsinə gəlib. Xlor isə burada mənfi 1-dən 0-a gəlib və ona görə də tənliyi qururuq. Mangan müsbət 7-dən keçib mangan müsbət 2-yə, beləliklə 5 elektron alıb. Xlor isə mənfi 1-dən, xlor bəsit halda 2 dənə olduğu üçün burada xlorun da qarşısına 2 yazacaq və hər biri 1 elektron itirib və sayını nəzərə almaqla 2 yazırıq. Burada 5, 2, balans tənliyinə əsasən yerlərini dəyişirik. 2 və 5. 2-ni mangan xloridin qarşısında yazırıq. Çünki molekullar arasında oksidləşmə reduksiya reaksiyası baş verəndə molekullar arası bu zaman əmsallaşma adətən sağ tərəfdə aparılır. 5 də xlorun qarşısında yazırıq. Və beləliklə, gördüyümüz kimi xlorların sayına baxırıq. Mangan daha doğrusu sayına baxırıq, görürük 2-dir. Ona görə kalium mangan O4-ün qarşısında 2. Oksigenin sayı 2-4-ün 8. Ona görə suyun qarşısında 8. Hidrogenin sayı 16 olduğu üçün H xlorun qarşısında 16. Və kaliumun da sayı 2 olduğu üçün burada 2. Və xlorların sayına burada baxsaq 16. H xlorun tərkibində 16 xlor var. 2-si burada 2-2-4 və 5-2-10. Cəmi 16 xlor oldu və beləliklə reaksiyamız əmsallaşdı. Və növbəti 8 mol X turşusunun artıq miqdarda kalium mangan O4 reaksiyasında neçə litr sarımtıl yaşıl rəngli qaz alınır? Və elə bu reaksiyanın üzərində baxsaq, göründüyü kimi 8 mol xlorid turşusundan gedir. Demək 16 molundan 5 mol xlor qaz alınır. Yazırıq ki, 16 mol H xlordan. Burada litrlə soruşduğu üçün yazacağıq 5/22,4 litr şəkilində. 8 mol H xlordan isə nə qədər alınar və beləliklə ixtisar etdikdə və alınacaq 112 litr bölünsün. Buradakı 2-yə bölüb alacaq 56 litr. Və beləliklə, bugün biz sizinlə 7, 8 və 9 nömrəli situasiya testlərinin həllinə baxdıq. Sualınız olarsa şərh bölməsində yaza bilərsiniz və növbəti situasiyalarında videolarımızda izləyin olacaqdır. Sağ olun!